Ay cennetteki kıyaslı mübarek hayatım. Ay güzel babam vermişim. Ay bugün hem kederli günümüzdü, hem gururlu günümüzdü. Gagaşımın doğum günüydü bugün. Biz sensiz ilk doğum gününü kutluyoruz burada. Cennetteki ilk doğum günü mübarekti kardeşim. Eskerlerin, sevenlerin hamı senin mezar başında var. Biz hem üzülürük ama aynı zamanda çok gururluyuz, çok. Ben fəxr edirəm kardeşim. Sen kimi kardeşim var, fəxr edirəm. Nurlar için de kardeşim. Cennetteki ilk doğum günü mübarek kardeşim. Nurlar için doyum. Ay güzel babam, yaradık babam. Ay güzel babam. Ne de yaralarım, canlarım. Allah komandirə rəhmət eləsin. 2013-cü ildə bizim komandirimiz oldu. Çox gözəl insan idi. Yəni əskərlərin komandir kimi davranmıydı, əskərlərin yoldaş kimi davranıydı. Əskərlikdən gələndən sonra da üstündən yəni 10 il keçməyinə baxmayaraq daimi əlaqələrimiz oldu. Yəni mesajlarını mən hələ də onu telefonda saxlayıram, silə bilmirəm. Əlim getmir, inanmağım gəlmir ki, yəni belə bir insan şəhid oldu deyə. Axın dəfə ayın 24-cü günü son mesajımı yazdım. Ağır gelen mübarek. Daha çok tebrik ederim ki onlara bak edin. Bakın da bu 24 günü mesaj yazdım, okudu. Yani okumadı daha doğrusu da. Cevap gelmedi sonuncu mesajda. Yani çok güzel insan. Asıl keşfiyatçıydı. Heç vaxt hərbisiydi bari de. Laf əskərləri de olsa bize məlumatı verməzdi. Soruşurdum komandına təhli vəziyyət döyüşdə. Dedi her şey çok güzeldi, əskərin narahat olmayan. Hələ də yani inanmadım gəlmir ki belə bir insan. İçiydi fəsit. Allah atasına, anasına başsağlığı verir, Allah rəhmət eləsin. Yəni, çaş sağ olaydı, bir gün də, ad günündə sağ vəziyyətdə görüşəydik. Yenə də bizim şəhidimizi, günkü gündə bizim belə sağ salma, rahat gəzməyimizin səbəbləri olardı. Allah rəhmət eləsin. İngilbayım mənim, ananın zildalıyım. Çok güzel insan oldu ya. Bizimle mehriban danışıyordunuz. O rehmet kurasını atasına başına başlayabiliyordun. Eşine bilmem oldu. O güzel insan ötüydü. Şehidimizdi. Allah rahmet eylesin. Mənim balam bugün cənnətdəki ilk doğum günüdür. 40 yaş tamam olur. Cənnətdəki ancaq birinci doğum günüdür. Allah mənim balama geri gəlir, rəhmət eləsin. Tüm şəhidlərimizə Allah rəhmət eləsin. Yeri cənnət olsun. Axır gəlməli olsun. Bir de bir müharibəni görmək. Müharibdir. Bizdən uzun olsun. Arzu, ne deyim? Allah böyüklərimiz də sağ eləsin bu müharibələrdən bizim canımız qutlasın. Qalan balalarımız heç olsa xoşbaxt, firavan yaşasın. Əskərlərin, sevənlərin, hamı sənin yanında başına toplaşır, amma sənin yoxsa. Həm sevincliyik, həm qurulduq, həm də hüzünlüyük qalaşır.
Çünkü aramızda bir tek sen yoksa. Cismin qara torpaqda, ruhun yanımızdadır. Fəxr edirəm səninlə qardaşım. Nurlar içində. Mən səni unuda bilmirəm axı. Unutsam, nələr unudam gərək. Göylərə baxmışıq aylı gecədə. Unutsam, göyləri unudam gərək. Dənizi unudum, ya dalğaları. Xatirən yadımdan çıxaydı barı. Payızda xəzanı, qışda səqarı. Baharda gülləri unudam gərək. De, necə unudum? Mən səni necə? Sevgi turuna deyil payızda köçə. Yuxuma gəlirsən mənim hər gecə. Ayları, illəri unudam gərək. Sənin xəyalın da həsrətlə baxan, adın da hər saat qarşıma çıxan. Qarışıb şəklinə gözümdən axan yaşları, selləri unudam gərək.